videonu izlemeden önce kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Hazırda 13 şehir ve rayonda sert karantin rejimi tətbiq edilir. Son haftalar yoluxmaların sayı xeyli aşağı düşüb. Belə ki, avqustun 9-unda 87 nəfər koronavirusa yoluxub, 303-ü isə sağalaraq evə buraxılıb. Gündəlik yoluxanların sayı aşağı düşməkdə davam edərsə, gələn həftə rayonlara gediş-gəliş və beynəlxalq uçuşlar bərpa oluna bilərmir. Bununla bağlı konkret azı danışan baş infeksionist Cəlal İsayev bildirib ki, yoluxanların sayı bu cür azalma dinamikası ilə davam edərsə, yəqin ki, bir çox yumuşalmaları gedilə bilər. Amma qeyd etmək istəyirəm ki, istər sərt karantin müddətində, istərsə də yumuşalmalar zamanı olsun, bütün hallarda qoyulan qaydalara əməl edilməlidir. İnsanlarımız maska taxmalı və sosial məsafəni qorumalıdır. Qaydalara əməl edilməsə fikirləşirsək ki, yumuşalmalara doğru gedir. Yoluxanların sayı 87-dən də aşağı düşəcək. Biz artıq bu xəstəlikdən canımızı qurtarmışıq. Əlbəttə bu yanlış fikir olar. Bütün hallarda biz ehtiyatımızı əldən verməməliyik. Maska taxmalı, sosial məsafə qorunmalı, insanların kütləvi şəkildə toplaşdığı ərazidən uzaq durulmalıdır. Həmçinin gigiyenik qaydalara əməl edilməlidir. Çünki koronavirus tam keçməyib. Kifayət qədər təhdid edəcəyi qədər izi qalır. Bunu nəzərə alaraq qaydalara ciddi əməl etməliyik. Yoluxanların sayı 87-yə düşüb deyə arxayın olmaq olmaz. Qaydalar müəyyən dövr üçün həyat tərzimizə çevrilməlidir. Koronavirusun peyvəndi tapıldıqdan sonra Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə digər ölkələrin və özümüzünün təcrübəsinə uyğun olaraq normal həyatımıza qayıda bilərik. Bu il sosial xərclər və məşğulluğa dəstək tədbirləri ilə bağlı rekord göstərici qeydə alınıb. Baku VES'in məlumatına görə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev kimi müsahibəsində bildirib ki, ötən dövr ərzində dövlət başçısının tapşırığı ilə ünvanlı sosial yardım proqramının əhatə dairəsi genişləndirildi. Hazırda 84 min ailənin 350 min üzvü bu yardımla əhatə olunub. Həmçinin bu il şəhid ailələri və müharibə əlillərinə rekord sayda 1500 mənzil və fərdi ev 400 avtomobilin verilməsi nəzərdə tutulub. 65 yaşdan yuxarı ahıl şəxslərə sosial xidmətlərin göstərilməsi proqramı 15 min nəfəri əhatə edir. Xüsusi karantin rejimi dövründə 100 mindən çox ailəyə 200 min ərzaq payı təqdim edildi. Ümumilikdə isə sosial təminat proqramları 500 mindən çox insanı əhatə etdi və bunun üçün 200 milyon vəsait yönəldildi. Həmçinin sosial müdafiə üzrə 2 milyon əmək münasibətlərinin qorunması üzrə 1 milyon 660 min işsizlik və karantin dövründə gəlirini itirən az təminatlılar üzrə 700 mindən artıq vətəndaşa dəstək göstərildi. Görülmüş bu tədbirlər bir daha dövlət siyasətinin mərkəzində Azərbaycan vətəndaşının rifahının dayandığını göstərir deyə nazir bildirib. Xəbər verdiyimiz kimi avqustun 9-unda 87 yeni yoluxma faktı qeydə alınıb. 308 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu azalma dinamikası davam edərsə toyların keçirilməsinə icazə verilə bilərmi? Bununla bağlı son xəbər azı danışan deputat İqbal Məmmədov bildirib ki, yoluxanların sayı artıq 2 rəqəmliyə düşüb. Sərt karantin rejiminin müsbət nəticəsi artıq görünməkdədir. Bilirsiniz ki, yenidən sərt karantin rejimi tətbiq edilən zaman gündəlik yoluxma 600-ə yaxınlaşmışdı. Operativ qərargahın zamanında tətbiq etdiyi sərt karantin rejimi sayəsində artıq dünən yoluxanların sayı 87-yə düşüb. Sevindirici digər məsələ isə insanlarımızın artıq bu xəstəliyin varlığına inanması və qoyulan qaydalara əməl etməsidir. Bu günlərdə vətəndaşlarımız qoyulan qaydalara əməl edərək dövlətimizə dəstək oldu. Marketlərdə və dayanacaqlarda insanlarımız maska taxır, sosial məsafəni qoruyurlar. Ümid edirəm ki, mərhələli şəkildə tətbiq edilən yumşalmalar zamanında insanlarımız qaydalara əməl etməkdə davam edəcəkdir. Azalmalardan arxayın olmaq olmaz. Normal həyatımıza tez qayıtmaq istəyiriksə, operativ qərargah tərəfindən qoyulan qaydalara əməl etməliyik. Qaldı ki, toyların keçirilməsinə icazə verilməsi məsələsinə qeyd edək ki, bununla bağlı qərar vermək operativ qərargahın səlahiyyətindədir. İnsanlarımızı və gənclərimizi də anlayıram. Valideynlər övladının xoş gününü görməyi arzulayırlar. Amma sağlamlıq hər şeydən önəmlidir. Kütləvi toplaşma yoluxmanı yenidən artıra bilər. Ümid edək ki, bu azalma dinamikası davam edəcək və tezliklə normal həyatımıza qayıdıb toyu ad günləri və digər mərasimlərini əvvəlki qaydada keçirə biləcəyik. Əlbəttə, bunun üçün də hər birimizin məsuliyyətini dərk edib operativ qərargah tərəfindən qoyulan qaydalara əməl etməsi vacibdir. Turaz Qartalı 2020 Azərbaycan-Türkiyə birgə taktiki uçuş təlimlərinin birinci mərhələsində iki ölkənin hərbi hava qüvvələrinin qırıcı təyyarələrinin ekipajları təlimləşik uçuşları keçiriblər. Müdafiə Nazirliyindən Oxu24.com-a verilən xəbərə görə təlimin mərhələsinin ssenarisinə uyğun olaraq hərbi təyyarəçilər pilotaj texnikası həmçinin qoşa və manqa ilə uçuşları məşq ediblər. Döyüş təyyarələrinin ekipajları qarşıya qoyulmuş tapşırıqları müvəffəqiyyətlə icra ediblər. Novxanıda Xəzər dənizində boğulma hadisəsi olub. Azxəbir.com trendə istinadən xəbər verir ki, hadisə bugün baş verib.
Şahidlərin sözlərinə görə Diana istirahət mərkəzinin ərazisində çimərlikdə olan bir nəfər qadın boğularaq ölüb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva trendə açıqlamasında bildirib ki, Abşeron rayonunun Novxanı kəndində dənizdə nəzarətsiz ərazidə bir nəfər şəxsiyyəti dəqiqləşdirilir batıb. Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub. Fövqəladə Hallar Nazirliyi bir daha vətəndaşlara qabaqcadan müəyyən edilmiş çimərlik ərazilərində istirahət etməyi və təhlükəsizlik tədbirlərinə əməl etməyi tövsiyə edib. Zahid Oruç əslində nə deyil? Tar İttifaqı. Azərbaycan, Rusiya və Türkiyə gücünü necə birləşdirir? Milli Məclisin üzvü Sosial Tədqiqatlar Mərkəzinin rəhbəri Zahid Orucun yeni müsavatdakı Türkiyə, Azərbaycan, Rusiya vahid səngərdə İrəvanı yenidən bölmək planı yazısı sosial şəbəkələrdə böyük müzakirə doğurub. Müzakirə ətrafında mərhum prezident Elçibəyin tərəfdarları yazıdan xəbərsiz informasiya manipulyasiyasının qurbanı olan sosial şəbəkə istifadəçiləri özlərini Azərbaycan cəmiyyətinə türk sevdalısı kimi sırmağa çalışanlar, siyasi cəmiyyəyə aid olduqlarını iddia edənlər və hər prosesdə olduğu kimi bulanlıq suda balıq tutmağa çalışan reket saytlar stəkanda tufan fonu yaratmaq üçün dəridən qabıqdan çıxırlar. Bəs sistem rəhbəri nə deyir, nə üçün yazdığı məqalə ictimai mediada belə qarşılanır? Buna görə ən yaxşı cavablardan birini elmi səviyyəsi və məsələyə obyektiv baxışı ilə seçilən siyasi şərhçi Professor Nazim Cəfərsov bildirir ki, mən Zahid Oruc imzası ilə 3-cü, bəlkə də 4-cü bir yazı daha gözləyirəm. Ümumiyyətlə yazıların sistematiyi bu yazıları orijinalı Rusça yazılmış bir yazının müxtəlif parçaları olduğunu işarə edir. Ayrıca bu aralar başda digər araşdırma mərkəzimizin rəhbəri, hörmətli diplomatımızın yazı və müsahibələri olmaqla müxtəlif intellektual və siyasi səhslərin verdiyi mesajları da diqqətlə izləməyi tövsiyə edirəm. Anlaşılan qlobal, regional və daxili fəallaşmaları nəzərə alan Azərbaycan rəhbərliyi yeni bir geosiyasi tarazlıq axtarışındadır. Hikmət Hacıyevin fəallaşmasını və yeni Xarici İşlər Naziri təyinatını da bu kontekstdə düşünmək lazımdır. O daha sonra deyir ki, Zahid Orucun ideyasından önə çıxan Tar İttifaqı regionda hər iki qlobal gücün maraqları ilə uzlaşmaq üçün düsturdur. Diqqəti cəlb edən bir məqamda əvvəllər əsas istiqamət kimi Rusiyanı görən iqtidar daxili bəzi güc mərkəzləri yeni tarazlıqda prosesə Türkiyənin iştirakına razı olmaq durumunda qalıblar. Ancaq iqtidar daxili bəzi güc mərkəzləri bu iştirakı da Rusiyanın qlobal, regional və ikili maraqları ilə məhdud çadırmaq istəyirlər. Bu cür bir uzlaşdırma Azərbaycanda hakimiyyət daxilində müvəqqəti bir tarazlıq yarada bilər, ancaq Azərbaycanın həqiqi milli maraqlarına dair böyük heç bir problemimizi həll edə bilmədi. Tar İttifaqı Kremlinin Türkiyənin Qarabağ problemində fəal və real rol almasına mane olmaması və Azərbaycanın Ermənistana qarşı özünü müdafiə hüququnu həyata keçirməsinə mane olmamaması ilə mümkündür. Hələli gələn işarələr Kremlin rəhbərliyinin buna razı olmadığını göstərir. Ancaq diqqətlə baxanda 2016-cı ilə müqayisədə Moskvanın Tovuz döyüşləri nümunəsində nümayişkaranı iştirakdan qaçındığını bir tərəfə yazmaq lazımdır. Ancaq Moskvada ciddi və çox təsirli bir qrup Kremlinin ənənəvi Azərbaycan və Türkiyə əleyhdarı mövqeyini təkildə davam etdirmək niyyətindədir. Məncə bu mövqe mübarizəsinin Rusiyada Putin sonrası güc mübarizəsi ilə də yaxından əlaqəsi var. Digər tərədən regiondakı bu güc tarazlıq axtarışına dair Avropa həm Avropa Birliyi, həm də Böyük Britaniya, Fransa, Almanya üç bucağının İran, xüsusilə də ABŞ və əsasən Gürcüstan üzərindən Qafqaza daxil olan Çinin mövqeyini diqqətlə izləmək lazımdır. 1-ci və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanlarının 2-ci mərhələsi 20-21 avqust tarixlərində keçiriləcək. Dövlət İmtahan Mərkəzindən Baku VS verilən məlumata görə 20-21 avqust 2020-ci il tarixlərində imtahan keçiriləcək rayon və şəhərlərin qrafiki həmçinin imtahana buraxılış vərəqəsi imtahan günündən 5 gün əvvəl Dövlət İmtahan Mərkəzinin saytında yerləşdiriləcək. Qeyd olunan tarixlərdə 2-ci və 3-cü ixtisas qrup üzrə ali təhsili məsələlərinin müsabiqəsində buraxılış imtahanında verdiyi xarici dildən fərqli dil üzrə iştirak etmək istəyənlər üçün əlavə xarici dil imtahanı və qəbul imtahanı buraxılış imtahanında verdiyi dildən fərqli dil üzrə vermək istəyənlər üçün əlavə imtahan Azərbaycan və ya rus dili də keçiriləcək.